İsmayıllıda qeysəri əməliyyatından sonra ölüm faktı qeydə alınıb. Belə ki, Qubaxəlli kənd sakini Əhmədova Ülfiyə Hacı qızı 23 dekabr saat 10:20-də İsmayıllı rayon mərkəzi xəstəxanasında qeysəri əməliyyatı keçirib. Xəstənin əməliyyatdan sonra vəziyyəti qənaət bəxş olsa da, dekabrın 24-ü səhər saatlarında o dünyasına dəyişib. Saat 10-da getmiş əməliyyatda. Aparmışıq uşağı. Uşaq dizinin görüşü eləyib, girib əməliyyatda. Uşaq narkozdan ayılıb. Bizlə anası girib yanına, danışıb, eləyib. Uşağı anasını qoymayıblar yanında qalmağa. Deyib, buyurun, mən bu gecə qalım uşağımın yanında. Qoymayıblar, yola salıblar, çıxıb. Çıxıb gəlmişəm evə. Səhər zəng eləyirəm, mən uşağımın telefonuna cavab vermirlər. Başqa adamlar götürür. Amma hal-hazırda Bakıdan bayisi zəng eləyib, bayisi ilə danışır. Bir sutkadan sonra mənim uşağım ölür. O bir uşaqlar hamısı normal, normal doğuş olubdur. Bu üçüncü dedilər, yekədi normal olmayacaqdı keysərlə. Götürdülər keysərə bacımızı. Tezdən götürdülər bacım, sonra bizlə danışdı keysərdən sonra yaxşı idi. Axşam mənlə danışdı, ay bacı, hər şey yaxşıdır, yaxşıyam, heç nəyim yoxdur. Səhər-səhər yenə bacımla danışıqdı. Ondan sonra sestrə gəlib, bir iynə vurdu. Ay bacı, mayinə vurdular, ağırlarım çoxdur, ağırlarım çoxdur. Elə ondan da xətt kəsildi, danışa bilmir. 6 ildir evliydik, 2 dənə uşaq normal olmuşdu. Normal olmuşdu və indiyənə qədər heç bir problem olmamış. Bir dəfə deməmişdi, nəsə problemi var. Bu üçüncü uşaqda apardıq həkimə, apaq həkim hər dəfə, hər ay aparıq yoxlanışa getirdik, dedi, heç bir problem yoxdur, normal doğuşdan yenə də olacaqdır. Düz 9 ayına qədər, dedi, normal vəziyyətdə uşaq olacaqdır. Heç bir problem yoxdur, gedin evə. 9-cu ayda da yenə getirdik ki, birdən problem olar, uzaya göstərək. Uzaya göstərdik, uzaya dedilər ki, heç bir problem yoxdur, apaq həkim sizi göndərəcək keysirə, məcbur vəziyyətdə, getmə keysirə. Uşaq biraz böyükdür, amma normal doğa bilərsən, 2 dənə uşaq doğmuşsan, normal doğa bilərsən, getmə keysirə. Dedik, yaxşı, apardıq həkimə. 6-cı gün saat 9-da apardıq, dedilər ki, keysər götürdülər. Keysəri götürdülər, keysərdən sonra çıxdıq, gördük özünü, dedi, hər şey normaldır. Bazar günü yenə getdim yanına. Bazar günü də getdim yanına, yemək apardım. Yemək yedirdi, dedim, karset al gəti. Karseti gətirəndə gördüm, yemək yeyir. Dedi, nəsə lazım oldu, dedi, lazım olsa xəbər edirəm sənə. Evə çatanda qanətim zəhvəli düşür, bəs övrə telefon götürmür. Başqası götürür, surat boy verdi, telefon götürmür. Getdim yanına. Getdim, gördüm, polislər artıq bizə xəbər vermədən polislər döküblər. Gözlədi, heç kəs içəri bıraxmır bizi. Halbuki içəri də keçinibdir, heç kəs burası bizə baxmır. Hadisə ilə bağlı təbibin müvafiq komissiyası tərəfindən araşdırma aparılır. Cəsəd təşrih olunmaq üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda da araşdırma aparılır.